Salam, hər vaxtınız xeyir olsun. Kanalıma xoş gəldiniz. Bu videoda mən ispanaqlı pendirli dadlı börək reseptini sizinlə paylaşacağam. Əvvəlcə içliyi hazırlayıram. Bunun üçün soğanı xırda-xırda doğrayıram. İspanağı doğrayıram. Tavaya duru yağ və doğranmış soğanı əlavə edirəm. Soğan qovrulduqdan sonra üzərinə ıspanağı əlavə edirəm. Soyuduqdan sonra qovrulmuş ispanağın üzərinə ağ pendir rəndələyirəm. Zövqə görə duz və qırmızı istiot əlavə edirəm. Börəyin xəmiri üçün şüşə qaba 2 stəkan yarım un, 1 çay qaşığı duz, 1 yemək qaşığı üzüm sirkəsi, 50 ml duru yağ və 1 stəkan ilıq suyu az-az əlavə edib yoğururam. Xəmirin ələ yapışmaması üçün 1 xörək qaşığı un əlavə edirəm. Xəmiri kündələmək və yaxşı yoğurmaq üçün 2 yemək qaşığı un və nişasta əlavə edirəm. Hissələrə bölüb kündələyirəm. Kündələdiyim xəmiri yayıram. Ərinmiş kərə yağı ilə yağlayıram. İçliyi əlavə edib bu formada bükürəm. Yumurtanın sarısı ilə yağlayıram. Üzərlərinə çörək otu səpdikdən sonra sobada 220 dərəcədə bişirirəm.
İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atmağı və kanala abunə olmağı unutmayın.